Paruf baba, gül baba, sən xoş gəlirsən. Nə tərsən, yaxşısan? Yaxşılıqdır mı? Papa nə tərdir? Salamlıyorum Sardar qardaşımı. Ana Paruf baba. Bir dənə qəşəng zərbə var bu görün. Rəhli buraya, rəhli. Üçüncü dersi bildin de. Thank you.
Bəli. Sağ ol. Əla. Bəhruz balın neçəniz dərsimizdir? 36-cı dərsimiz, bəli. Yəni, gördüyümüz işlər hamısı göz qabağındadır. Sağ ol, Bəhruz bala, gözəl, qəşəng. Yəni, biz hazırıq İraqların hamısına. Yəni, nəfər deyim, belə bir səslənmə istəyirlər. Bəhruz bala, orta qıraq səsi samballı vur. Biraz da əlini çağır, sağ ol. Ay, sağ ol, belə... İndi qıraq səs verir. Ay, sağ ol, indi bir yerdə orta qıraq səsdir. Bizə dəfə çalaq dəyəmək. 3, 4. Yəni, biz işləyirik, biz əl də, bu əl təmiz olmalıdır. Mağrasa, əl təmiz olmalısa, bunlar hamısı tədricən olur. Birdən-birə, yəni bu, alması şey deyil. Yavaş-yavaş, 36 dərsə, Bəhruz, maşallah, gözəl ifa edir. Yəni, əziz YouTube dinləyiciləri, sağ olsunlar, bizə yaxşı dəstək verən. Qardaşlar, Allah canına sağ, böyük anamın. Sağ olsun, həmişə sən dəstəkləyir ki, Bəhruz. Çoxlu çalışmaq lazım, çoxlu çalışsa gələcək. Əlbəttə ki, bu çalışmaq üçün ayrı söhbət yoxdur. Burdan salamlayaq Zahir əmini. Allah canına sağlıq versin. Kürdəmdən Ələddin əmimiz. Allah can sağlıq versin. Bizim Salman babamız var. Adamlı. Allah hamısına, bizə nə qədər dəstək olanlar var, Allah hamısına can sağlığı versin. Mən indi çoxlarının adını çəkə bilmirəm. Dönə-dönə özür istəyirəm. Yenə deyirəm, evləniz məlumin yaşayış yeri Gəncə şəhəri. İş yerimiz Dəmiryolçular Mədəniyyət Sarayının qapısı xalqının dallarının üzünə açıqdır. 36 dərsə Bəhruzun çalışını gördünüz. Elmir bala, keçirdə bilərsən, sən də kamera arxasındasın da.